Yeni növ koronavirus infeksiyası ilə bağlı Azərbaycandakı mövcud sanitar-epidemioloji vəziyyət, digər dövlətlərdə tətbiq olunan preventiv tədbirlər, eləcə də Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələri təhlil edilərək xüsusi karantin rejiminin müddəti 31 may 2020-ci il gecə saat 12-də uzadıldı. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. Eyni zamanda əhali arasında virusa yoluxma sürəti, xəstələrin sağalma dinamikası nəzərə alınaraq, tətbiq edilən bir sıra məhdudiyyətlərin yumuşaldılmasına dair qərarlar da qəbul olunub. Belə ki, məhdudiyyətlərin yumuşaldılması mövcud sanitar-epidemioloji vəziyyət, xəstə sayı və yoluxma sürəti əsas götürülərək Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri, Abşeron rayonu və digər regionlar üzrə mərhələ ilə həyata keçirilir. Bununla əlaqədar Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə 4 may 2020-ci il gecə saat 12-dən etibarən dövlət qurumlarının işçilərinin fəaliyyəti müəyyən olunmuş sayda bərpa olunur. Dost mərkəzləri xidmət göstərdikləri əraziləri üzrə ünvanlı dövlət sosial yardımı və sosial sahə üzrə bank kartlarının təqdim olunması istiqamətlərində fəaliyyətini bərpa edir. Xüsusi karantin rejimi dövründə fəaliyyətinə məhdudiyyət tətbiq olunan müxtəlif sahələrdə digər sahibkarlıq subyektlərinə iş və xidmətlər təqdim edən hüquqi və fiziki şəxslərin fəaliyyəti də bərpa edilir. Bütün sahələr üzrə fərdi ticarət obyektlərinin fəaliyyəti, bərbərxanalar, gözəllik salonları və kosmetik xidmətlər üzrə fəaliyyət bərpa olunur. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu istisna olmaqla, Respublikanın digər rayon və şəhərlərində və Naxçıvan Muxtar Respublikasında 4 may 2020-ci il gecə saat 12-dən etibarən yaşayış yerini SMS icazə ilə xidməti vəsiqə və ya iş yeri barədə arayış əsasında tərk etmə sistemi ləğv olunacaq. Dövlət qurumlarının işçilərinin tam sayda fəaliyyəti ictimai yaşayış obyektlərində qəlyan avadanlıqlarından istifadə istisna olmaqla restoran, kafe və çay evlərində müştərilərə yerində xidmətlər bərpa olunacaq. Bulvar, park və istirahət məkanlarına girişə tətbiq olunan məhdudiyyət isə aradan götürülür. İctimai nəqliyyatlı sərnişin daşıma xidməti istisna olmaqla qeyd olunan ərazilərdə rayonlar və şəhərlər arası gediş-gəliş də bərpa olunacaq. Xüsusi karantin rejimi dövründə fəaliyyətinə məhdudiyyət tətbiq olunan müxtəlif sahələrdə digər sahibkarlıq subyektlərinə iş və xidmətlər təqdim edən hüquqi və fiziki şəxslərin fəaliyyəti bərpa edilir. Respublika üzrə ictimai yerlərdə, bulvarlarda və parklarda, eyni zamanda ictimai yaşayış obyektlərində bir yerdə insanların 10 nəfərdən artıq qruplarda cəmləşməsi isə qadağan olaraq qalmaqdadır. Respublika üzrə bütün təhsil müəssisələrində isə tədris, təlim-tərbiyə prosesinin dayandırılması 31 may 2020-ci il tarixinə də uzadılır. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonunda məhdudiyyətlər aradan qaldırılan sahələrdə işləyən şəxslər barədə məlumatları işə götürən tərəfindən elektron imzadan istifadə edildikdən sonra onların hərəkətinə yol verilir. Növbəti mərhələdə sanitar-epidemioloji vəziyyətdən asılı olaraq mövcud məhdudiyyətlərdən daha bir qisminin aradan qaldırılması ilə bağlı qərar veriləcək. Xatırladaq ki, COVID-19 virusu ilə bağlı ölkədəki sanitar-epidemioloji vəziyyət mütəmadi təhlil edilərək müvafiq qaydalar tətbiq olunur. Bu səbəbdən COVID-19 virusuna yoluxma dinamikası və xəstəliklə bağlı ölkədəki vəziyyət zərurət yaradarsa, xüsusi karantin rejiminin yenidən sərtləşdirilməsi isə mümkündür.